Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Demokratiya ve Rifah Partiyasının sədri Qubad İbadoğlu'nun ev dustağına bırakılması ile bağlı qərardan verilmiş şikayete bakılıb. Qafqaz Info haber verir ki, Bakı Apellyasiya Məhkəməsində keçirilən iclasda məhkəmə şikayeti əsasız hesab edib, təqsirləndirilən şəxsin həbsinin davamına qərar verilib. Qeyd edək ki, Qubad İbadoğlu Cinayet Məcəlləsinin 204.3.1-ci maddəsi ilə ittiham olunur. Nərmanov rayon məhkəməsinin qərarı ilə onun barəsində 3 ay 26 gün müddətinə həbs qəti imkan tədbiri seçilib.